Salam əziz balalar. Bugün Azərbaycan dili fənnindən təbiətin sirləri bölməsindən yeni bir mövzu ilə tanış olacağıq. Gəlin şəkilə diqqətlə baxaq. Şəkildə nə təsvir olunub? Bəli, şəkildə ailə təsvir olunub. Ailə üzvləri kimdir? Baba, nənə, ata, ana, bacı, qardaş. Onların vəzifələri haqqında nə bilirsiniz? Uşaqlar, hər birimiz bilirik ki, ailə üzvlərinin ailədə rolu və vəzifələri vardır. Tək insanlar deyil, bəzi heyvanlar, həşəratlar da ailə şəklində yaşayırlar. Bugün sizinlə arı ailəsi haqqında məlumat əldə edəcəyik. Arı ailəsində də hər bir ailə üzvünün öz işi, öz vəzifəsi vardır. Bugünkü mövzumuz bal arısının ailəsidir. Arının hansı xüsusiyyətləri var? Bal arısı ailəsində vəzifə bölgüsü varmı? Arıların digər həşəratlarla hansı oxşar və fərqli cəhətləri var? Uşaqlar, bu suallara cavab tapmaq üçün dərsimizi diqqətlə dinləməlisiniz. Bal arıları ailə şəklində olur. Bu ailədə hərənin öz işi, öz vəzifəsi var. Arı ailəsində minlərlə arı yaşayır. Lakin ana arı bircə dənə olur. Onun əsas vəzifəsi dünyaya yeni balaca arılar gətirmək və onları bəsləyib boya başa çatdırmaqdır. İndi isə mətnin bu hissəsində kəşfiyyatçı arılar haqqında məlumat əldə edəcəyik. Kəşfiyyatçı arı gedib çölü çəməni gəzir və pətəyə, ailənin evinə qayıdır. O özü ilə çiçəklərin ətrini gətirir və çəmənliyin yerini işçi arılara nişan verir. İşçi arılar həmin yerlərə uçur, çiçəklərdən nektar toplayır və bala çevirib şana doldururlar. Mətnin bu hissəsində keşikçi arılar haqqında məlumat verilib. Ailədə keşikçi arılar da olur. Onlar pətəyi düşmənlərdən qoruyurlar. Bu arıların bir başqa vəzifəsi də tənbəllik edən işçi arıları cəzalandırmaqdır. Keşikçi arılar çölü çəməni boş-boş gəzib geriyə, balsız dönən işçi arıları pətəyə buraxmırlar. Uşaqlar, keşikçi arılar pətəkdə işləməyən arıların hətta qanatlarını qopardaraq onları pətəkdən qovurlar. İndi isə uşaqlar, videomuzu izləyin, arılar haqqında daha geniş məlumat əldə etməyə çalışın. Arılar məişət və təbabətdə geniş istifadə edilən balın istehsalçısıdırlar. Arıları Antarktidadan başqa dünyanın istənilən yerində rast gəlinir. Arı yer üzündə olan canlıların ən işgüzar və ağıllısıdır. Arı ailəsinin işi bütünlükdə qanunlar əsasında qurulub. Təəccüblüdür ki, arı ailəsində işlər bir neçə yerə bölünmüşdür. Arı ailəsində gözətçi arılar, kəşfiyyatçı arılar, döyüşçü arılar, hava haqqında məlumat verən arılar, süd verən arılar, dişi və erkək arılar, arı şanını dəqiq yığan arılar və nəhayət ana arı vardır. Ana arı gün ərzində öz çəkisindən dəfələrlə çox yumurta qoyur. Süd verən arılar yumurtaların üstünə arı südü qoyur və üstünü mumlayır. 21 gün sonra arı çıxarkən bağlanmış qabığı ayağı ilə kəsib, qırağa ataraq çölə çıxır. Bu bala arı 3 gün istirahət edir, sonra ömrü boyu işləyir. Bir pətəyin arıları digər pətək arılarını ora buraxmırlar. Hər bir pətəyin qabağında keşikçi arılar var. Pətəyin içərisində müəyyən qruplar var ki, digər arıların çöldən gətirdikləri xortumundakı şirəni, bəzən isə ayaqlarındakı çiçək yarpaqlarını, bəzi vaxtlarda isə gətirdikləri suyu yer bəyər etməklə məşğul olurlar. Qış aylarında arılar çölə çıxmırlar. Əgər bayırda 15 dərəcədən aşağı istilik olarsa, arılar heç vaxt çölə çıxmağa meyilli deyillər. Arılar arasında işsiz arı da ola bilməz. Arı pətəyə düzgün, bir-birindən fərqlənməyən altı bucaqlı xanalardan ibarətdir. Pətək eyni anda 2-3 arı tərəfindən yuxarıdan aşağıya doğru hörülür. Ayrı-ayrı hörülən hər bir hissə yanlara doğru genişləndirilərək digər pətəklərlə birləşdirilir. Bir arı 15 kilometr məsafədə yaxşı yem tapsa, qayıdıb o biri arılara da xəbər verir. Sonra bütün arılar həmin yerə uçurlar. Arı yuvaya şirə gətirərkən, yuvanın ağzında onu gözətçi arılar qarşılayır. Əgər arı kifayət qədər nektar gətirməyibsə, onu geri qaytarırlar. Arı ağzında gətirdiyi şirənin üstünə xüsusi ferment qatışdırıb,
xanaya qoyur. Arının yığdığı bal böyük zəhmət nəticəsində başa gəlir. Bal müxtəlif maddələrlə zəngindir. Müalicəvi əhəmiyyəti vardır. Uşaqların böyüməsini stimullaşdırır, orqanizmin qocalmasını ləngidir, yaddaşı yaxşılaşdırır. Uşaqlar, indi isə gəlin rastlaşdığımız yeni sözlərin izahına diqqətlə izləyək. Qoxu maddələrin buruna təsir etmə xassəsidir. Nektar çiçəklərin şəkərli şirəsidir. Mum bal arısının şan düzəltmək üçün istifadə etdiyi maddədir. Şan pətəyin bal saxlamaq üçün gözcükləridir. Uşaqlar, keçən dərsimizdə biz qarışqalar haqqında geniş məlumatlar əldə etmişdik. İndi isə gəlin, qarışqa ilə arının oxşar və fərqli xüsusiyyətlərini araşdıraq. Qarışqa və arının oxşar xüsusiyyətləri hər ikisi sancır, zəhmət keçdir, qışa tədarük görür, şirin sevəndir. Arılar uçurlar, qarışqalar bildiyimiz kimi çox nadir növləri uça bilir. Ona görə əksər qarışqalar gəzir. Arının balından istifadə edirik. Qarışqalar zəhmətkeş olsalar da insanlar üçün faydalı məhsul hazırlamırlar. Arılar ağac köğüşünde yuva qurur, qarışqalar torpağın altında yuva qurur. İndi isə gəlin bu xüsusiyyətlərin hansı həşərata aid olduğunu aydınlaşdıraq. Arılar sancır, ipək qurdu sancmır. İpək qurdu ipək sap toxuyur, arılar bal düzəldir. İpək qurdu tut yarpağı ilə qidalanır, arılar çiçəklərin şirəsi ilə qidalanır. İndi isə arılar haqqında tapmacanı dinləyək və sualları cavablandırmağa çalışaq. Əzizim bir anası, hərənin öz anası, quşlardan hansı quşdur? Min bala bir anası. Dincəlməklə yoxaram, çiçəklərə qonaram. Mən onların dostuyam, şan hörən bir ustayam. Qanadı var uçmağa, iynəsi var sancmağa. Sevir işi zəhməti, odur ki var hörməti. Sarıdır zəfəran deyil, qanadlıdır quş deyil. Yediyi gül çiçəkdir, becərdiyi göyçəkdir. Tapmacalarda arılar haqqında hansı yeni məlumat əldə etdiniz? Arı ailəsində bir ana olur. Arı sanca bilir, arı şan düzəldir. Bəli, düzgün cavab, arı sanca bilir. Dördüncü tapmacada arı haqqında hansı məlumat yanlışdır? Sarıdır, zəfəran deyil. Uşaqlar bilirik ki, arılar sarı, qara zolaqlı olur. Qanatlıdır, quş deyil. Bəli, arıların qanadı var, amma quş deyil. Yediyi gül çiçəkdir. Düzgün cavab budur. Arılar gül çiçəklə deyil, gül çiçəyin şirəsi ilə qidalanır. Bu tapmacada becərdiyi göyçəkdir dedikdə nə nəzərdə tutulur? Bal, pətək, gül çiçək. Bəli, düzgün cavab baldır. Çünki arıların hazırladıqları bal insanlar üçün çox faydalı məhsuldur. İnsan ailələrində olduğu kimi, arı ailəsində də qanunlar və hər ailə üzvünün öz vəzifəsi vardır. Uşaqlar, sizin ev tapşırığınız belədir. Arıların həyat tərzi haqqında esse yazmaq. Uşaqlar, sağlamlığınız üçün tez-tez əllərinizi yumağı unutmayın. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm. Salam əziz uşaqlar. Bizim bugünkü riyaziyyatdan dərsimiz 5-ə və 10-a vurmadır. Gəlin, birinci növbədə 99-cu səhifəni hazırlayaq və dərsimizə başlayaq. Uşaqlar, burada birinci çalışmada görürsünüz ki, 5-ə və 10-a vurma cədvəlini dəftərimizdə tamamlamağı tapışırıq. Mən artıq sizin üçün cədvəli çəkmişəm. Gəlin, birlikdə 5-ə və 10-a vurma cədvəlini dolduraq. Təbii ki, burada birinci növbədə yuxarı sol küncdə vurma əməlinin işarəsini yazırıq. Daha sonra isə sətirlərdə 5 və 10 ədədlərini qeyd edirik. Yuxarı birinci sətirdə isə biz 0-dan 10-a qədər olan ədədləri yazacaq. 0,
1, 2, 3. Bizim bir damamız çatmadı burada. Gelin onu da düzeltək. 10. İndi uşaqlar, gəlin bir-bir ədədləri bundan öncə öyrəndiyimiz dərsdə olduğu kimi, yəni vurma cədvəlindən istifadə edərək, sol tərəflə yuxarı sətirlərdə sütunları birləşdirib, onların kəsişdiyi yerdə vurma əməlinin hasilini yazaq, yəni cavabını yazaq. 0 və 5. Biz öyrənmişdik ki, 0 ilə 5-i, ümumiyyətlə 0 hansı ədədə vursaq, 0-ın elə özü alınacaq. Ona görə 0 ilə 5-in hasilindən alınan cavab 0. 5 ilə 1-in cavabından, yadınızdadırsa bundan əvvəlki dərsdə biz 5-i 1-ə vuranda, ümumiyyətlə 1-i hansı ədədə vurulursa, elə həmin ədədin özü alındığını qeyd eləmişdik. 5-i 1-ə vuranda cavab 5, 5-i 2-yə vuranda cavab 10, 5-i 3-ə vuranda 15. 5-ə vurmaya diqqətlə baxmağınızı istəyirəm. Çünki bizim bundan sonraki çalışmamıza sırf cədvəldə elədiyimiz vurma əməlini, yəni qeyd etdiyimiz vurma əməlinə uyğun tapacağıq. Yəni çalışmanın cavabını elə tapacağıq. 5 vur 4, 20. 5 vur 5, 25. 5 vur 6, 30. 5 vur 7, 35. 5 vur 8, 40. 5 vur 9, 45. 5 vur 10, 50. Uşaqlar, gördünüz ki, 5-ə vurmada ədədlər 5, 5 artdı. İndi isə gəlin 10-a vurmanı yerinə yetirək. Təbii ki, əgər yuxarıda 5-ə vurma zamanı 5, 5 artıbsa, 10-a vurma zamanı da 10, 10 artacaq. 10 sıfıra vurulduqda 0. 10 vur 1, 10. 10, 10 artıraq. 10 vur 2, yəni 2 dənə 10, 20. 10 vur 3, yəni 3 dənə 10, 30. 10 vur 4, 40. 10 vur 5, 50. 10 vur 6, yəni 10 dəfə 6, 10 dənə 6, 60. 10 vur 7, 10 dənə 7, 70. 10 vur 8, 80, 10 vur 9, 90 və 10 vur 10, 10 dənə 10 bərabərdir 100. Şunlar belə biz 5-ə və 10-a vurma cədvəlini artıq tamamlamış olduq. İndi isə qayıdırıq tapşırığımıza. Tapşırığımızda cədvəli doldurduqdan sonra birinci və ikinci çərçivənin içərisində verilən misalların cavabını yazmaq tapşırılır. Mənə elə gəlir ki, siz artıq cədvəli doldurduqdan sonra bu İki çərçivənin içərisindəki misalları həll eləmək sizin üçün asanda olacaq. Ona görə misalların həllinə vaxt itirmirik. Bunu sərbəst şəkildə siz özünüzdə yerinə yetirə bilərsiniz. Elə isə gəlin ikinci tapşırığa keçid alaq. İkinci tapşırığa keçid alarkən sizdən bir daha 5-ə vurmanı xatırlamağınızı istəyirəm. Gördüyünüz kimi burada yalnız, onda əgər sonluqlar yalnız sıfırla bitirdisə uşaqlar, 5-ə vurmada isə sonluq ya sıfırla, ya da 5 ilə bitib. Görürsünüz mü? 0, 5, 10 sonu 0-dır. 15-də son 5-dir. 20-də son 0-dır. Yəni 5-ə vurma zamanı sonu ya 0-la ya da 5-lə alınan ədədlər olacaq. Şola tapşırıqda belə deyilir. 5-ə vurmada hasil nə zaman 0-la, nə zaman 5-lə bitir? Digər vuruğun cüt və ya tək olmasının rolu varmı? Gəlin diqqət etirək uşaqlar. Az öncəki cədvəldə də siz gördünüz ki, 5-ə vurma zamanı sonluq ya 0-la bitəcək, ya da 5-lə bitəcək. Və bizdə görürsünüz ki, tapşırığın ikinci hissəsində bunun ikinci vuruğun, yəni növbəti vuruğun tək və yaxud cüt olmasının əlaqəsinin olub-olmaması haqqında soruşur. Gəlin bunu biz ayıraq tək ədədlər və cüt ədədlər, sonra isə vuraq tək ədədlər. Burada isə biz cüt ədədləri qeyd edəcək. Uşaqlar, tək ədədlər yalnız 1, 3, 5, 7 və 9. Cüt ədədlərin sırasında da 2, 4, 6, 8 və 10 yazacaq.
İndi isə gəlin bunların hər birini 5-ə vuraq və cavabı almağa çalışaq. 5 vur. Fərq etməz, siz bilirsiniz ki, vuruqların yerini də dəyişə bilərik. Yəni, mən bura 1 vur 5 də yaza bilərəm, onsuz da nəticə eyni olacaq. 5 vur. Hamısının qarşısına 5 vur yazdıqdan sonra cavablarını tapmağa çalışacaq. Bərabərdir. Uşaqlar, 5 vur 1, az öncə də tapdığımız kimi cavab 5-dir. Artıq biz birinci vurma əməlində olan misaldan görürük ki, tək ədədlər, yəni 1-ə vurma zamanı alınan cavabın sonluğu 5 oldu. Yəni, alınan cavab 5-dir, sonluq etibarilə yeni 5 sayılır. 15 vurulsun 3, bərabərdir 15. Görürsünüz mü, burada da sonluq 5-ə bərabərdir. 5 vurulsun 5, yəni 5 dənə 5, 25. Yəni, burada da sonluq 5-ə bərabərdir. Mənə elə gəlir ki, ardıcılığa davam elətdirməyə ehtiyac yoxdur. Siz özünüzdə davam elətdirə bilərsiniz. Gəlin cüt ədədlərə baxaq, keçid alaq. Cüt ədədlərdə yenə 5 vurulsun. Qeyd edəcək. Və cavablarını tapmağa çalışaq. 5 vurulsun 2, 5 dənə 2, 10-a bərabərdir. Gördüyünüz kimi sonluq 0-dır. 5 vurulsun 4, yəni 5 dənə 4, bu 20-yə bərabərdir, yəni sonluq yenə də 0-a bərabərdir. 5 dənə 6, cavab təbii ki 30-dur və sonluğu da 30, yəni 0-a bərabərdir. Uşaqlar, ardını siz artıq özünüz yerinə yetirə bilərsiniz. Gördüyünüz kimi bizim tapşırığın cavabı olaraq biz onu deyə bilərik ki, əgər 5-ə vurulan ədəd, 5-ə vurma zamanı vuruqlardan biri tək ədəddirsə, o zaman sonluq, sonu, daha doğrusu o zaman cavab, yəni hasil, sonu 5 olan ədəd alınacaq. Əgər biz 5-ə vurma zamanı vuruqlardan biri cüt ədəddirsə, o zaman sonu 0 olan hasil alınacaq. Yəni, alınan cavabın sonu 0-la bitəcək. Deməli, biz artıq suala cavab vermiş olduq ki, 5-ə vurma zamanı, əgər tək ədədlərə vuruqlar tək ədəddirsə, sonluqda 5 alınır, cüt ədəddirsə, sonluqda, hasilin sonluğunda mütləq 0 alınacaq. Beləliklə, uşaqlar, biz ikinci tapşırığı da yerinə yetirmiş olduq, amma sizə sizdən istəyim ondan ibarətdir ki, mən burada yarımçıq saxladım bu vurmaları, siz isə mütləq davam elətdirin və dəftərinizdə qeyd edin. İndi isə uşaqlar, üçüncü tapşırığa keçid alırıq. Üçüncü tapşırıq məlum olmayan bir ədədin tapılmasına aiddir. Gəlin, birlikdə tapşırığı oxuyaq və cavabını tapmağa çalışaq. Fikrimdə bir ədəd tutmuşam. Uşaqlar, mən fikrimdə hansı ədədini tutduğum haqqında sizin məlumatınız olmadığına görə, mən sadəcə olaraq onu dama ilə əvəz eləyirəm. Çünki siz bilmirsiniz, mən fikrimdə hansı ədədi tutmuşam. Bu ədədi 5-ə vursanız, gəlin, buradakı ardıcıllıqla da davam edək. Vur 5. 30-dan 5 vahid kiçik ədəd alınır. Bərabərdir. 30-dan 5 vahid kiçik ədəd dedikdə, yəni 30 çıxılsın 5, bərabərdir 25. Yəni, mən məlum olmayan bir ədədi 5-ə vurduqda cavab 25-ə bərabər olmalıdır. Və bizdən fikrimdə tutduğum ədədin hansı olması barəsində sual olunur. Gəlin, indi cavabı tapaq. Uşaqlar, bu damanı tapmaq üçün siz bizim bundan əvvəlki keçdiyimiz vurma cədvəlindən də istifadə edə bilərsiniz. Yəqin ki, siz artıq vurma cədvəllərinizi hazırlamışsınız. Elə isə cədvəl qarşınızdadırsa, o zaman həmin cədvəldə 25-ci damanı, üzərində 25 yazılmış damanı nişanlayırıq və onlardan yuxarı və sol tərəfə oxları çəkməyə çalışırsınız. Görəcəksiniz ki, bir tərəf 5 və digər tərəfdə 5-ə bərabər olur. Beləliklə, bizim tapmadığımız, yəni fikrimizdə tutduğumuz ədəd 5-dir. 5-i 5-ə vuranda cavab 25 alınır. Sonra artıq üçüncü tapşırığı mən sizinlə bərabər elədim. İndi isə dördüncü tapşırığa keçid almazdan öncə mən sizinlə dördüncü tapşırığa oxşar bir tapşırıq edəcəm ki, dördüncü tapşırığı artıq siz sərbəst özünüz yerinə yetirə biləsiniz. Dördüncü tapşırığı keçid almazdan əvvəl düzdə orada markalardan söhbət gedir. Mən isə sadəcə olaraq həmin markaları sizin üçün kvadrat damalar şəklində çəkəcəm.
Təsəvvür edək ki, bizim sətir sütun üzrə 3 kvadrat damamız, sətir üzrə isə 2 sətrimiz var, 2 kvadrat damamız var. Və mən bunların sırasına bir sütun da əlavə eləmək istəyirəm. Öncə ümumi kvadratların sayını tapsaq, biz görürük ki, burada vurma əməli vasitəsilə tapsaq, 3 vur 2 bərabərdir 6-dır say. Əgər mən onların bir sütun da əlavə eləsəm, yenidən sayı tapmaq gərəkirsə, o zaman 4 vur 2 yazacağım. Cavab 8-ə bərabər olacaq. İndi isə bir sətir əlavə eləmək istəyirəm. Bir sətirdə dama əlavə eləyirəm. Yenə əgər məndən ümumi kvadratların sayını tapmaq tələb olunursa, o zaman cavab 4 vurulsun 3 olacaq. Cavab 12-yə bərabərdir. Beləliklə, uşaqlar, bu nümunəyə əsasən siz 4-cü tapşırığı sərbəst şəkildə yerinə yetirə biləcəksiniz. Uşaqlar, bu qədəm, əgər hər hansısa bir çətinliyiniz olduğu zaman, yəni vurma əməli ilə bağlı hər hansısa bir çətinliyiniz olarsa, bizim bundan öncəki dərsimizdə istifadə elədiyimiz vurma cədvəlindən istifadə etməyi unutmayın. Bu qədər, növbəti dərslərdə görüşənə dək. Hello everyone, my name is Sabina. What is your name? Today we study vegetables. Are you ready? Let's start. This is a tomato. Tomato. Can you say it 3 times? Tomato. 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 Thank you. This is a cucumber. Cucumber, cucumber, cucumber. Next. This is an onion. Onion, onion, onion. Thank you. This is a carrot. Carrot, carrot, carrot. Well done. Please remember all the vegetables. So, these are potatoes. Potatoes, potatoes, potatoes. How many potatoes? 2 potatoes. Potatoes. So, these are eggplants. Eggplants, eggplants, eggplants. How many eggplants? That's right, 2 eggplants. This rabbit likes carrots. What vegetables do you like? And now let's find the vegetables, please. So what vegetables can you see? Eggplants, a carrot, an onion, a tomato, some potatoes, then a cucumber. That's it. Thank you. Now, can you find any vegetables on this picture? Please look carefully. That's right. They are tomatoes. Lots of tomatoes. What vegetables can you find on this picture? That's right. They are carrots. As you can see, lots of carrots. And here is eggplant, as you can see. Well done, thank you. And now, children, let's sort some vegetables and fruits. Here, as you can see, we have the box of fruits and vegetables. So, the first one is tomato. Is it vegetable or fruit? Can you guess? Vegetable. That's right. Next is cucumber. So, what is cucumber? Is it a fruit or vegetable? Let's check it. Vegetable. Yes,
Next, bananas. So which box to go? Vegetables or fruits? Fruits. The next are carrots. So vegetables or fruits? Vegetables. Here you are. So fruits or vegetables for apple. Let's check. Fruits, of course. Next is pear. Pear, is it fruit or vegetable? That is fruit. So next is onion. Any onion to go to fruits or vegetables? Which one? It's vegetable. So orange. Orange, is it fruit or vegetable? That's right, it's fruit, of course. Then potatoes. Potatoes, some potatoes, where to go, vegetables or fruits? It's vegetables. So, and plum. Plum, is it fruit or vegetable? That is fruit. So here, as you can see, eggplants are left. So fruits or vegetables? They are vegetables. And the last one is watermelon. So is it fruit or vegetable? Thank you. It's fruit. Thank you very much. Well done. And now is the last task for you. Let's see if you can remember the vegetables. What is this? Can you guess, please? Yes, this is a potato. What is this? Is it a potato? Mm-mm. What is this? Of course, this is an eggplant. Thank you. Can you guess what is that? Okay, this is a cucumber. That's right. What is this? Is it a cucumber? No, this is a potato. Thank you. And the last one. What is this? Can you guess? Is it a potato? No, this is an onion. That's right. Thank you. Well done. See you later.